Salam hörmətli kanal izleyiciləri. Bugün sizə Novxanada aparat bağlarının yuxarı hissəsində Şəhid bulağına yaxın 10 sotda 2 dənə fərdi yaşayış ev təklif etmək istəyirəm. Ayrı-ayrılıqda da satıla bilər. Deməli, həyətə daxil olan kimi sağ tərəfdə bax, belə bir çörək bişirmək üçün yer var. Bu divarın o hissəsi yola baxır. Bu hissədə ayaq yolu var. Bu birinci evdir. İndi sizi evlə tanış edəcəm. Bu bir yataq otağı. Bu zaldır. Mətbəx. Sanitar qovşağı. Bu ikinci yataq otağı. Bu isə üçüncü yataq otağı. Ev il boyu yaşamaq üçün nəzərdə tutulub. Və indi gedib ikinci evlə də sizi tanış edəcəm. Burada belə bir söhbətgah var. Evin arxasında da əldama kimi bir yer düzəlib və gördüyünüz kimi ardısı bir 2 metrəyə yaxın məsafə var. Burada gördüyünüz kimi meyvə ağacları var. Bu evin ayrıca öz yolu var. İndi onu da sizə göstərəcəm. Bax, bura yoldur. O dəmir reşotqalı qapıya kimi yoldur. Gördüyünüz kimi. Burada əlavə 2 dənə də qonşu yaşayır. İndi isə sizi evlə yaxından tanış edeyim. Dəhliz,
sağda belə bir yaşayış otağı var. Burada mətbəx, isitmə sistemi kombidir. Sanitar boşalır. Bu da hamam. Bura belə başa düşdüm, yığcam bir evdir. Bir yataq otağı, mətbəxi və balaca bir otaqdır, yaşayış otağı.